وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ أَحَدًا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbi vahdə və salatu və salamu alə mən lə nəbiyyə və əmmə bə'd. Deməli, 7-ci sualın cavabını davam edirik. Və şeyx buyurur ki, rahiməhullah, yəni Allah Taala'nın bəzi ayələri ki var, necə dedik, yağış, qar, külək və s. Bunun səbəbləri bilinir. Xeyir də ola bilir, zərər də ola bilir. Sadəcə belə şeylər olanda, hava soyuyanda, külək başlayanda, yağış başlayanda, qar başlayanda, ay tutulanda, nəsə bir dənə qeyri-adi bir şey görəndə Allah'a sıxınmaq. Allah'a dua eləmək. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem keçən dərsdə dedi ki, İbrahim öləndə oğlu, ay tutuldu və günəş tutuldu. Bəzilər dedilər ki, İbrahimin ölümünə görə olub. Və Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, ay günəşin tutulmağı kimisə ölümünə və ya kimisə doğulmağına görə olmur. Və Allah Taala'nın ayələridir. Əgər belə şey olanda namaz qılın, Allahdan bağışlanmağınızı istəyin, dua eləyin və sədəqə verin. Onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə öyrədir, belə şeylər olanda nə eləmək lazımdır? Və həmçinin dua eləmək lazımdır. O şeylərdəki səbəblər bilinir, zərər də ola bilər, xeyr də ola bilər. Dua eləysən ki, ya Rabbi, yağırsa xeyirlisini et. Şərrindən qoru. Belə qısa dua, bu ümumiyyətlə yağış yağanda, bir şey olanda belə deyirsən. Deməli, sonra şeyx buyurur ki, rahiməhullah, İbn-i Teymiyyə, Alləmə, bundan qabaq söhbət səbəbləri bilinəndir. Məsələn, yağışda səbəb xeyr də ola bilər, zərər də ola bilər. Lakin ərdən elə şey ola bilər ki, səbəblər bilinməsin. Xeyirli yoxsa zərər. Yəni, onda heç nə lazım deyil. Heç nə lazım deyil, yəni onu axtarmaq da lazım deyil. Sadəcə kifayətdir Allah subhanət hələ təvəkkül eləmək. Allah təvəkkül eləmək. Ümumiyyətlə, Allah səbəbləri bilinsə də, bilinməsə də, hər halda Allaha təvəkkül eləmək ən yaxşı yoldur, ən yaxşı mövqeydir. Və Allah subhanət hələ də buyurur ki, وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مَخْرَجًا وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ El-Əyə və başqa ayələr həmçinin. Yəni, bu onu göstərir ki, mümin təvəkkül eləməlidir. Daima. Və sonra şeyx buyurur ki, rahimullah, sehirdən danışır. Yəni, sehir məsələlərini toxunur. Və düzdür, ayələr gətirir cavabda. Və bildirir ki, ümumiyyətlə, sehirbazlıq haramdır və haramlığı da Quran, sünnə, həmçinin icmadır alimlər arasında. Və həmçinin şeyx buyurur, rahiməhullah, deməli, ulduzlarla baxmaq da sehrin bir növüdür. Çünki sehrin növləri var. Cürbəcür növləri var. Ulduzlarla baxmaq da sehrin bir növüdür. Ona görə bu ulduz falı ki var, o da sehrin bir növüdür. Ona görə haram da olmaz. Ulduz falı. Soruşurlar əqrəb və s. uzun qulaq. Məsələn, uzun qulaq bir gün çıxmasın bayrağa, kərpiç düşəcək başına. Belə ehtiqatlar olmaz. Aydındır, bunlar hamısı nədir? Sehirbazlığın bir növüdür, sehrin və sehirdə, ümumiyyətlə, sehirbazlıq da haramdır. Ona görə şeyx buyurur ki, rahimullah, hər bir Allah və Rasulü haram etdiyi hər bir şeyi
zərəri faydasından çoxdur. O şey ki, Allah və Rasulü haram edib, onun kimsə fayda görsə də onda, amma zərəri çox da olmaz. Və həmçinin bildirir ki, Şeyx Rahimullah, seyrbazlar yalancı olurlar. Xüsusən də ulduzdan baxanlar. Və həmçinin bunlar baxıcıların bir növüdür də. Və onlarda sadiqlik az olur. Çox var yalan deyirlər. Və hətta Peyğəmbər sallallahu aleyhi ve sellem səhih bir rivayətdə gəlir, hədisdə. Buxaridə dözdə hədis. Və həmçinin Müslimdə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyirlər ki, ya Rasulullah, hərdən görürsən ki, düz deyirlər. Baxıcılar. Peyğəmbər sallallahu aleyhi ve sellem deyirlər ki, hərdən ya Rasulullah görürsən ki, düz deyirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, o düz dedikləri, o cinlərdən eşitdikləri sözlərdir. Eşitdiyi sözlərdir. Çünki biz keçən dərsdə dedik ki, cinlər hərdən o mələklər qədəri yazan vaxtı eşidirlər bəzi şeyi və ya görürlər. Və gəlirlər, seyirbaza deyirlər, baxıcıya, bəzi şeylər. Seyirbaz da 100 dənə qoyur üstünə deyir. Lakin dedik ki, seyirbazlar da cürbəcürdür. Yalançılar da çoxdur. Ola bilər, doğrudan da cinlərlə əlaqəsi olsun olur. Aydın da, hər halda belə fərziylə hətta düz desələr olmaz, inanmaq elə şeylər. Hər adamın yanına gedmək olmaz. Həmçinin ulduzlara baxan da, həmən misaldadır. Şeyx özü də deyir ki, bir dəfə Dəməşqdə görüşdüm onlarla, münəccimlərlə. Deyir, Dəməşqdə görüşdüm onlarla və onların bu əməlin, batıl olmağın, hətta ağlı dəlillərlə sübut elədim ona. Hətta özləri də səhih gördülər bu rəyləri. Və özlərindən, onların işlərində böyüklərindən biri dedi ki, vallahi doğrudan da biz çox şey yalan deyirik. Çox şey yalan deyirik. Hətta o münəccimlərin böyüklərindən biri etiraf elədi bunu. Və sonra şeyx buyurur, rahimehullah, yenə danışır. Təbii ki, hamısı, hər cümləsi böyük məna daşıyır. Lakin biz qısa həm də o səviyyədə deyilik ki, İbn Teymiyənin bütün sözünü şərh eləyək. Həmçinin şeyx rahimehullah burada Müslimlə rivayət gətirir. Deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, kim baxçının yanına gəlsə və bir şey soruşsa ondan, Allah Taala onun 40 gün namazını qəbul eləməz. Bu hələ namaz qılana aiddir. Və təsəvvür namaz qılmayan getsin. Və sonra şeyx buyurur, rahimullah, rəhmətən vasiyə, yenə Səhih Müslimlə İbn Abbasdan gətirir ki, deyir ki, deməli, İbn Abbasdan gəlir ki, ənsarlardan bir qism Peyğəmbər sallallahu aleyhi ve sellem deyirlər ki, bəs biz qabaq cahilidə belə fikirləşirdik ki, ulduz nəsə görəndə, ya gedir nəsə, deyirdi, yəni, bir gün kimsə ölüb və kimsə dirilib. Belə etiqaddaydı, ulduzlar var idi. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem bizə dedi ki, ulduzlar, ümumiyyətlə bu fələk, nələr var, məxluqlar, onlar kiminsə ölümünə və ya kiminsə dirilməyinə görə gedmir. Sadəcə belə şeylər görəndə Allah'a zikr edin. Allah'a zikr edin. Və sonra Şeyxülislam rahimehullah bu ulduzlar məsələsin, ulduzlar, bu ulduz falı və s. belə etiqadın batıl olmağını bəyanlayandan sonra keçir o sualda, sual təbii ki uzun idi. Sualda həmçinin o ulduz fallarına baxmaq üçün
onlar dəlil gətirirlər Quran-ı Kərimdən. Naziyyət surəsi 5-ci ayəni. وَالْمُدَبِّرَاتِ əmra. İbn Teymiyyə rahimehullah deyir ki, فَالْمُدَبِّرَاتِ hiyəl mələikə. Yəni, işə baxanlar o mələklərdir, ulduzlar yox. Onlar ulduzlara gətirirlər dəlil. Amma sonra gətirirlər ki, Allah Teala and içib ulduzlara. Münəccimlər gətirir ki, Allah Teala and içib ulduzlara. Şeyx deyir ki, rahimehullah, amma and içmək Allah Teala'nın, bəli, Allah Teala and içib. Necə ki, başqa şeyləri də and içib. Başqa şeyləri də and içib. Necə ki, gecəyə and içib, gündüzə and içib, günəşə and içib, aya and içib və başqa məxluqlarına. And içməyində hikmət nədədir? And içməyində. Birinci, o and içdiyi məxluqu, əzəmətliyini göstərmək istəyir, insanlara faydasın və həmçinin onda nə qədər insanlara ibrət var və həmçinin o neyməti başa salmaq istəyir insanlara ki, neymətdir. Aydındır? Yəni, ulduzlara and içməyi o demək deyil ki, ulduzlara fala baxar və ulduzlarla bağlayaq hər şeyi. O mənada deyil. Hələ olsa onda hər şeyin biri gəlib gecənlə fala baxar, biri gündüzlə və s. O batıl fikirdir. Ona görə başa düşməyiblər. Başa düşməyiblər Allahın kəlamın. Və sonra şeyx buyurur, rahimehullah, ki, bəzi ulduzlar kiminsə saadəti ilə bağlıdır, bəzi ulduzlar kiminsə saadəti ilə bağlı deyil. Bu əslində bu cür etiqad küfürdür. O, xüsusən də küfür çoxarır, əgər başlasa yalvarmaq olaraq ulduzlara. Xüsusən də deyir, küfür onda çoxalır. Və sonra deyir, rahimehullah, və Əli ibn Əbi Talib deyir, misal gətirir, bir əsəri gətirir. Əli ibn Əbi Talib xilafəti vaxtı Nəhavət döyüşünə hazırlaşır. Xavariclərlə döyüşən. Münəccimlərdən biri gəlib deyir ki, Əli ibn Əbi Talibə, ya əmiril müminin, bir gün çıxma səfərə, onlarla döyüşən. Çünki ay əqrəbdir. Yəni, ayda əqrəb görsənir, ona görə çıxma. Və bu vaxtı çıxsan, uduzacaqsan. Ulduzlar yaxşı göstərmir. Və Əli ibn Əbi Talib nə deyir? Ömər ibn Xəttabın qaynatası. Deyir ki, əksinə bir çıxacaq Allaha təvəkkülləyərək və səni yalan saymaqla. Və Şeyxülislam buyurur ki, əlhamdülillah deyir, səfərə çıxdı o gün, hətta xavariclərin çoxsunu öldürdü o səfərdə. Və həmçinin də bu ən sevinç günü idi. Sevinç günü idi çünki bu Peyğəmbər sallallahu aleyhi ve sellem əmrinə görə olmuşdu. Yəni, xavaricləri öldürməyi, həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem əmrini tətbiq eləmişdilər. Xavaricləri öldürməyi sevindirmişdi onları. Amma bəzilər hədis gətirirlər ki, ay əqrəb nəsə olanda səfər etməyin, gör ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Hədis batildir, yalandır. Sonra keçirir Şeyxülislam İbn Teymiyyə başqa məsələyə, o da sualda yadınızdadırsa soruşdular ki, İdris əleyhissalamın sənətindən idi. İnşallah bu qalsın, çünki cavab çox uzundur, 17 səhifədir. İnşallah, sabah inşallah İdris əleyhissalam görək nə olub, nə üçün kafir münəccimlər, baxıcılar onu gətirirlər, dəlil. Aydın olar. Yaxşı, Allah bilir. Allah subhanətə bizə işit faydalarından etsin. Esselamu aleykum və rəhmətullah.